bölməsinə 151-ci testdən davam edirik. Poliqrafik sözünün fonetik xüsusiyyətləri ilə bağlı düzgün fikir müəyyən edin. Poliqrafik sözündə burada o yazılışda o olan hissə tələffüz zamanı a'ya keçir, yəni ki o a dəyişimi baş verir. Poliqrafik olur. Yazılış və tələffüz fərqlərini bəlli etdiyimiz kimi o a'ya çevrilməsi vardı. O dodaqların qalın falan saitli deyil, o saiti yoxdur əlimizdə dediyimiz kimi o a'ya çevrildi. Ona görə bu yanlışdır. Hərf və səslərin sayı bərabərdir. Dəyişim var, amma artım və ya düşüm yoxdur. Ona görə bərabərdir deməsi doğru fikirdir. Vurğu sonuncadadır. Bəli, poliqrafik. Fikə düşür burada, yəni sonuncaya düşür. İki hecasının üzərinə düşür. Ona görə bu da doğrudur. Tərkibində bütün saytlar açıqdır. Xeyr, orada i kimi qapalı sayt da istifadə olunur. Ona görə də cavabımız burada olacaq 1, 3, 4. 1, 3, 4. 152-ci testdə sərtləşmək sözü gəlib. Sərtləşmək sözünün tələffüzü olacaq sərt, dəşmə kimi tələffüz olacaq bizim əlimizdə. Sərtləşmə. Yəni ki, burada l d-yə çevrilir, k da i-hə çevrilir. Sərtləşmək deyilən bir ehtimal gəlir. Sözdə yazılıb ki, r, l, m cingiltli samitlərdir. L samitindən istifadə olunmayıb. Bu yanlışdır. Kar samitlə başlayıb kar samitlə bitir. S kar samitdir, ih də kar samitdir. Bu doğru fikirdir. Cingiltili samitlərin kar qarşılığı yoxdur. Cingiltili samitlərdən amma d samiti var ki, d-nın cingiltili qarşılığı vardır. Ona görə bu dediyi yanlış fikirdir. T kar samitdir. Cingiltili qarşılığı d samitdir. T samiti var əlimizdə. Cingiltili qarşılığı d-dır. Doğru fikirdir. Ahəng qanun gözlənilmişdir. Bəli, doğru fikirdir. Bizdən nə istirdi? Yanlışlar istirdi. Yanlışlar oldu burada 1 və 3. %53-cü testimizdə sanmaq sözünün fonetik xüsusiyyətlərini istəyir. Sanmaq sözündə burada n, m-ya çevrilir, q da x-ya çevrilir və sanmaq deyilən bir tələffüz yaranır. Yazılış edilişi fərqlənir, doğru fikirdə, həqiqətən də fərqlənir. N, m cingiltli samitlərdir, sözdə n samiti qalmadı, tələffüzdə n, m-ya çevrildi. Cingiltli samitlərdir deməsi yanlış fikirdir. S kar samitdir, doğru fikirdir. İkinci hecadakı m və q cingiltli samitlərdir, q samiti yoxdur əlimizdə, x-ya çevrildi. Və vurğu sonuncu hecadadır deyir. Vurğusu sonuncu hecadadır. Doğru fikirdir. Deməli, buradan biz səhvləri istəyir deyə bizdən cavab olacaq 2 və 4. 154-cü testimiz gəlir. 154-cü testdə dövlətli söz gəlib burada. Dövlətli sözünün tələffüzü olacaq bizdə dövlətli deyilən bir tələffüz şəkli yaranır bizdə. Dövlətli sözünün fonetik xüsusiyyətləri ilə bağlı düzgün fikirləri müəyyən edin. Səslərin sayı hərflərin sayına bərabərdir. Bu doğru fikirdir. Yazılış və tələffüz arasında fərq yoxdur deyir. Amma biz gördük ki, l d-ya çevrildi. Yanlışdır. 3 cingiltili bir kar samit vardır. Burada d cingiltilidir, v cingiltilidir, l cingiltilidir, t kardır, d cingiltilidir. Deməli, 4 dənə cingiltili vardır. Biz nəticədən deyirik 3 dənə cingiltili deyir. Yanlışdır burada. Ümumiyyətlə, samitlərin sayı 1, 2, 3, 4, 5 dənədir. Burada yəni elə olmaq şansı yox idi. Deməli, bu səhv oldu. 3 hecalı sözdür, 3 dənə sait var. Doğrudur. 2 açıq, 1 qapalı incə sait vardır. Deməli, bir qapalı sait var, doğrudur. Önlə ə də açıqdır. İkisi hamısı da incədirlər. Bu doğru fikir olur. Deməli, bizdən nə istəyir? Düzgünləri istəyir biz deyə. Bizdən düzgünlər 1, 4, 5 cavabı olacaq. 1, 4, 5. 155-ci testdən davam edirik. Quraqlıq illəri birləşməsindəki birinci tərəfin fonetik xüsusiyyətləri ilə bağlı düzgün fikirləri müəyyən edin. Quraqlıq sözü burada tələffüz olaraq normalda quraqlıq olmalıdır. Amma bu il sözünü burada nəzərə alırıq deyə, özündən sonra incə sait gəldiyinə görə, yəni ümumiyyətlə sait gəldiyinə görə burada tələffüz olacaq quraqlıq olacaq. Bax, diqqətli olun. Sondakı q-ya çevrilir, x-ya çevrilmir. Çünki özündən sonra sait gəlib. 3 müxtəlif səs eyni hərflə ifadə olmuşdur. Bəli, bu doğrudur. Çünki bax, bu q hərfləri bir yerdə q səsini, bir yerdə x səsini, bir yerdə q səsini verib. Bu doğru fikirdir. Q samitin kar qarşılığı var. Q samitin kar qarşılığı k səsidir. K səsindən də istifadə olunmayıb. Kar və cingiltli samit cütlüyü vardır. Burada q, k yoxdur, r-nın ümumiyyətlə qarşılığı yoxdur. Amma q, x vardır, bəli. Q olduğuna görə samit cütlüyü doğru fikirdir. Cingiltili samitlə başlayıb kar samitlə bitir. Cingiltili ilə başlayıb cingiltili ilə də bitdi. Bu səhv fikir olur. Çünki q da cingiltili samitdir. 2 açıq bir qapalı sait vardır.
Bir dənə I qapalı saytdır. U da qapalı saytdır amma. Deməli burada qapalı sayt 2-dədir. Bu tərsindən verilir bizə. Deməli buradan bizə düzgünləri istəyir deyə düzgünlər oldu 1-də, bir də 3-də. 155-ci testin cavabı 1, 3. 156-cı testin davam edirik. Təvəqqə sözünün fonetik xüsusiyyətləri ilə bağlı düzgün fikirlər müəyyən edin. Təvəqqə sözü tələffüz olacaq, bizdə olacaq təvəqqə deyə tələffüz olacaq. Təvəqqə 2-dən qıdan birincisi dəyişir. Q, belə deyək ki, birinci kar ikinci cingiltli olmalıdır. 2 qıda, 2 t, p-da. Tələffüz zamanı birinci kar ikinci cingiltili deyə gedir. Samitlərin 3-ü cingiltilidir. Burada V cingiltilidir, Q cingiltilidir. Amma deməli V cingiltilidir, Q cingiltilidir, amma K ilə T kardır. Deməli bu yanlış fikirdir. Kar cingiltili samit cütlüyü var. QK vardı. Təvəqqə olanda artıq bizdə QK vardı. Yazılış və deyiliş arasında 2 fərqli məqam vardır. Amma bir dənə fərqli məqam vardı. Daha sonra kar və cingiltili samit cütlüyü var. Bura plus qoymalıydıq. Aha, bura plus qoyduq. Samitlərin 3 cingiltilidir. Bu yanlış olmuşdu. Yazılış və deyiliş arasında 2 fərqli məqam var. Bu yanlış oldu. 3 hecalıdır. Bütün saytlar açıqdır. 3 hecalı olması doğrudur. Saytlar da hamısı açıq saytlardır. Doğrudur. Vurğu 3-cü hecadadır. Təvəqqə. Doğrudur. Vurğu 3-cü hecadadır. Yəni sonuncu hecadadır. Buradan bizdən düzgünləri istəyir deyə cavab olacaq 2, 4, 5. 156-cı sesdə 2, 4, 5 olur bizim cavabımız. 157-yə baxırıq. Hövsələ sözü gəlir bizim üçün. Hövsələ sözündə tələffüz olaraq olacaq. Hövsələ deyilən bir tələffüz yaranır bizə görə. Hövsələ sözünün fonetik xüsusiyyətlərlə bağlı düzgün fikirləri müəyyən edin. Burada ümumiyyətlə tələffüzdə heç bir fərq yoxdur. Hövsələ yazılır, hövsələ də tələffüz olunur. Bütün saytlar açıq və incədir. Bütün saytlar açıq saytlərdirlər, doğrudur və incə saytlərdirlər. Düzgün fikirdir. Ahəng qanunu pozulmuşdur. Ahəng qanunu pozulmayıb. Bu yanlış fikirdir. Vurğu sonuncu hecadadır. Hövsələ doğrudur. Vurğu sonuncu hecadadır. Sonra yazılış və deyiliş fərqlənmir. Amma yazılış və deyiliş fərqlənmir. Bu da doğrudur elə. Fərqlənmir həqiqətən də bayaq dedik. Dodaqlanan sayt uzun tələffüz olunur. Burada dodaqlanan sayt uzun tələffüz olunur fikri yanlışdır. Uzun tələffüz olma yoxdur. Düzgünləri istəyir deyə bizdə 1, 3, 4 düzgün cavablarımız olacaq. 157, 1, 3, 4 qeyd edirik bu tərəfə. 158. İstiqamət sözü gəlir bizdə. İstiqamət. İstiqamət sözünün bir dənə burada üzr istəyirəm, istiqamət. T deyə çevrilir. Baxsaq burada istiqamət deyilən bir tələffüz gedir. Burada istiqamət. Adı da uzanma vardı burada. Adakı uzanmanı göstəreyim. Ahəng qanunu pozulmuşdur. Doğru fikirdir. Hərf və səslər sadəcə bərabərdir. Bərabər olması doğru fikirdir. Vurğu 3-cü hecadadır. İstiqamət, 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 istiqamət. Mətə düşür. 4-cü hecadadır. Yanlışdır. 4 hecalı sözdür. 3 qapalı sayt işlənmişdir. 3 qapalı sayt yox, 2 qapalı sayt vardır. Bu yanlışdır. Uzun tələffüz olunan sayt yoxdur, amma vardı. Yoxdur deməsi yanlışdır. Cavab burada olacaq 3, 4, 5. Yəni 158-ci testdə cavab olacaq 3, 4, 5. Bura plus qoydum, sanki özümə düz yazıram. 3, 4, 5. Deməli, 159-dan davam edirik. Labüt sözü gəlib burada. Labüt sözü olacaq tələffüz olaraq. Labüt deyilən bir tələffüz yaranır. Labüt sözünün fonetik xüsusiyyətlərlə bağlı səhv fikir müəyyən edin. Yazılış və deyiliş arasında fərq yoxdur deyir. Yazılış və deyiliş arasında fərq yoxdur. Amma vardı, D-yə çevrildi. Bu yanlışdır. Saytlərdən heç biri uzun tələffüz olunmur. Labüt, burada A-da uzun tələffüz olma vardı. Uzun tələffüz olmur fikri yanlış oldu. Ahəng qanunu pozulmuşdur, düz deyir. 2 cingiltili bir kar samit vardı. L, B cingiltili T kar samitdir. Bu doğru fikirdir. D samiti T samitinin kar qarşılığıdır. Sözdə D samiti yoxdur. Bu da səhv fikir oldu. Səhvləri istəyir deyə 1, 2, 5 bizim yanlış fikirlərimiz olacaqlar. 1, 2, 5. 160-da gəlir namizət sözü. Namizət sözü tələffüz olacaq. Namizət deyilən bir tələffüz yaranır. Yazı və deyiliş fərqlənir. D-yə çevrildi. Doğru fikirdir. Cingiltili samitlə başlayıb cingiltili samitlə bitir. Səhvdir çünki karla bitdi. A saytı uzun tələffüz olunur. Doğru fikirdir. T samiti D samitinin cingiltili qarşılığıdır. Doğru fikirdir. Yalnız açıq saytlar işlənmişdir. I var, qapalı saytı yanlış fikirdir. Bizdən nə istəyir düzgünləri? 1, 3, 4 bizim düzgün fikirlərimiz olacaq. 1, 3, 4.
161-ci test. İdeoloji sözünün fonetik xüsusiyyətlərlə bağlı səhv fikir müəyyən istəyir bizdən. İdeoloji sözünün oxunuşu olacaq bizdə dialoji deyilən bir tələffüz yaranacaq. Həm açıq, həm qapalı sahitlər vardır. Burada bəli, həm i, həm də e kimi, a kimi, o kimi qapalı açıq sahitlər vardır. Yəni ki, bu doğru fikirdir. Sahitlərdən ikisi qapalı, ikisi açıqdır. i və bu yanlışdır, çünki açıq sahitimiz 3 dənədir burada. Yəni o daya çevrilib. Deməli, bu yanlışdır. Hərf və səslərin sayı bərabərdir. Hərf və səslərin sayı bərabərdir fikri doğru fikirdir. Burada səs dəyişimi vardı, amma düşüm və artım yox idi. Sonra həm kar, həm də cingiltili samit səs vardır. Buradakı səslərə baxdıqda d, l, j samitləri hamısı cingiltili samitlərdir. Kar samit yoxdur burada. Ahəng qanununa tabi deyil, doğru fikirdir. Yanlışı istəyir deyə bizdən cavab 2 və 4'ü götürürük. Maneə sözünün fonetik xüsusiyyətlərlə bağlı doğru fikirləri müəyyən edin. Maneə sözündə fərq yoxdur. Sonu ədə biz bilirik ki, dəyişiklik olmur. Ümumiyyətlə, i olmayan qoşallarda dəyişiklik olmur. Bir-iki sözü istisna sıxmaq şərtinə. Maneə sözdə olduğu kimi qalır. Hərf və səslərin sayı bərabərdir. Bərabər deyildir, daha doğrusu üzr istəyirəm. Bərabər deyildiyi üçün bu yanlış fikirdir. Ahəng qanunu pozulmuşdur. Pozulub burada. Uzun tələffüzün sayı yoxdur. Doğru fikirdir. 2 cingiltili samit işləmişdir. M-nın samitləri cingiltili samitlərdir. Doğru fikirdir. 3 hecalıdır. 2 açıq, bir qapalı sahit işləmişdir. Burada qapalı sahit yoxdur. Onun görə yanlış fikirdir. Cavab olacaq 2, 3 və 4. Tündxasiyyət sözünün fonetik xüsusiyyətlərlə bağlı səhv fikir müəyyən edin. Tündxasiyyət sözü tələffüz olaraq burada tünd sözü tünd kimi tələffüz olacaq. Xasiyyət sözündə də y-nin biri düşəcək. Xasiyyət deyilən bir tələffüz yaranacaq. 3 cingiltili 5 kar samit işləmişdir. Bax, burada t kardır. Cingiltilər sayaq. Bax, n cingiltilidir. Növbəti t kardır, x kardır, s kardır, y cingiltilidir. Deməli, cingiltili 2 dənədir. Qalanları 1 kar, 2 kar, 3 kar, 4 kar, 5 kar. Burada 5 dənə kar vardı, 2 dənə cingiltili. Ona görə yanlışdır. Burada y-nin biri düşdüyünə görə burada səhvdir. Hərf və səslərin sayı bərabərdir. Hərf və səslərin sayı bərabər deyil. Bir dənə y düşümü vardı. Bərabərdir deməsi yanlış fikirdir. Kar samitlə başlayıb kar samitlə bitir. Doğru fikirdir. T-la başlayıb T-la bitir. D samiti T samitin zincir qarşılığıdır. D samiti yoxdur artıq əlimizdə. Yanlış fikirdir. Ahəng qanun gözlənilmişdir. Gözlənilməmişdir. Doğru fikirdir. Deməli, bizdən səhvləri istəyir deyə 1, 2, 4 bizim olacaq doğru cavabımız. 1, buradan qeyd edək bir yerdən. 1, 2, 4. Abadlıq sözü tələffüz olaraq olacaq. Abad-dıq deyilən bir tələffüz yaranacaq. Hərf və səslərin sayı bərabərdir. Doğru fikirdir. 3 cingiltili bir kar samit vardı. X kar samit 2 dənədir. T və x vardı burada. Bu yanlış fikirdir. Qalın sahitlərin ahəng gözlənilmişdir. Doğru fikirdir. 3 hecalıdır. Vurğu 2-ci hecadadır. Vurğu sonuncu hecadadır. 2-ci hecada deyil. Yanlış fikirdir. 2 d cingiltili samiti vardır. D 2 dənədir. Çünki biri d-nın özü t-ya çevrildi. L deyə çevrildi. Bu da yanlış fikirdir. Bizdən səhvləri istəyir deyə 2, 4, 5 bizim olacaq düzgün cavabımız. 2, 4, 5. 165. Təmənnasız sözünün fonetik xüsusiyyətlərlə bağlı səhv fikirləri müəyyən edin. Yazış və deyiliş fərqlənmir. Doğru fikirdir. Qalın qapalı sahit uzun tələffüz olunur. Qalın qapalı sahit burada A sahitindən söhbət gedir. Daha doğrusu üzr istəyirəm, I sahitindən söhbət gedir. Qapalı sahit deyir. Burada da təmənnasız belə bir tələffüz yoxdur. Bu yanlış fikirdir. Qarşılığı olmayan 3 qarşılığı olmayan 3 samit vardır. 3 dənə qarşılığı olan 3 dənə qarşılığı olmayan samit vardır deyir. Burada m, n-nın qarşılığı yoxdur. S, z və t-nın qarşılığı vardır. Doğru fikirdir bu fikir. Deməli, tələffüz burada yanlış fikir idi. Kar samitlə başlayıb kar samitlə bitir. T-la başlayıb amma z-la bitir. Z cingiltili samitdir. Yanlış fikirdir. 4 hecalıdır. Vurğu son hecaya düşür. Bu da doğru fikirdir. Deməli, bizdə səhv fikirlər istəyir deyə səhv fikirlər olacaq burada 2 və 4.
166-cı testdən davam edirik. Tərtəmiz sözünün fonetik xüsusiyyətləri ilə bağlı düzgün fikirlər müəyyən edin. Tərtəmiz sözü olduğu kimi tələffüz olunur. 3 kərli 2 cingiltili samit vardır. Burada r və m cingiltili samitlərdir. R, m, bir də z cingiltili samitlərdir. Bu yanlış fikir oldu. 2 incə bir qapalı sait vardır. 2 incə açıq, yəni ki, bəli doğrudur. Qapalı bir dənə idi burada. Bu doğru fikirdir. Vurğu sözün ilk hecasındadır. Tərtəmiz, bəlli. Dərəcə əlaməti sözdə vurğu əvvələ gəlir. Doğru fikirdir. Kar samitlə başlayıb kar samitlə bitir. Xeyr, cingiltili samitlə bitir. Yanlış fikirdir. Vurğu sözün son hecasındadır. Bu da ki, yanlış fikirdir. Bizdən düzgünləri istəyir deyə cavab 166-cı testdə olacaq. 2 və 3. %67-ci testdir ki, Eyler-Venn diaqramına əsasən altına xətt çəkilmiş sözlərin fonetik xüsusiyyətlərlə bağlı doğru fikirlər müəyyən edin. Şadlığından alışıb yandı Nizami. Yandı kim Nizami? Mübtədadır burada. Dedi ki, gözün aydın, gözüm surətə canan görür. İkinci dedi ki, ey Füzuli, xitabdır burada. Axirət mülkünə lazımdır səfər. Böylə farix təvqadən müəhəyya qıl məta. Deyilişi ilə yazışı fərqlənmir deyir. Bu ikisinə də aiddir deyə yanlış götürəcəyik biz bunu. Ortaq xüsusiyyətdir. Sadəcə səhv yerdə verilib. Samitlərin hamısı cingiltilidir. Nizami sözün hamısı cingiltilidir. Füzulidə f kardır. Bu doğru fikirdir. Sadəcə Nizami sözünə aid xüsusiyyət olduğu üçün bu doğru yerdə verilib. Ağac qana tabe deyil deyir. Nizami tabe deyil. Füzuli də tabe deyil. Doğru yerdə verilib. Tərkibində uzanan sait vardır. Uzanan sait bu sözlərin heç birində yoxdur deyə bu da yanlış fikir olacaq. İncə saitlərindən biri dodaqlanandır. Bu da ki, Füzuli sözündə ü dodaqlanandır, doğrudur. Deməli 5 də doğru oldu. Cavab oldu 2, 3, 5. Sözlərin hər ikisini əsasən klasteri tamamlaya bilən fikirləri müəyyən edin. Cadugərlik sözündə burada l, r-yə çevrilir. K də i-yə çevrilir. Korroziya sözündə də burada o aya çevrilir. O aya çevrilir. Korroziya deyə tələffüz olunur. Burada vurğu o-dadır. Burada da vurğu sonuncu hecadan üzərindədir. Qarşılığı olmayan samitlə başlayır. Bu doğru fikir. Qarşılığı olan samitlə başlayır daha doğrusu. C-nin qarşılığı c-dır. K-nın qarşılığı q-dır. Doğru fikirdir. Bu ortaq fikirdir, düzdür. Bizə deyir tamamlaya bilməyən. Deməli biz yanlış fikirləri seçməliyik buradan. Eyni samit qoşalığı vardı. Korroziyada r vardı. Cadugərlik sözündə l-r'yə çevrildi. Bəli, bu doğru fikirdir. Biz doğrular götürməyəcəkdik sonda. Tərkibində uzanan sait vardır. Cadugərlikdə a uzanır, korroziyada amma yoxdur. Deməli bu yanlış fikirdir. Deliş arasında 2 fərqli məqam vardır. Korroziyada 1 fərqli məqam vardır. Yanlış fikirdir. Ahınc qanuna tabe deyil, hər ikisi tabe deyil. Ortaq fikirdir. Tərkibində bir dodaqlanan sait vardır. Korroziyada o, cadugərlikdə u. Bu doğru fikirdir. Biz tamamlaya bilməyənlər istəyirdik. 2-3 götürürük cavabda. 169-cu testdə möminlik və annotasiya sözləri üçün ortaq xüsusiyyətlər istəyəcək bizdən. Çünki yazıb ki, deyilişi yazışı fərqlənir. Möminlik sözündə n-yə keçir, k da i hissəsinə keçir. Annotasiya sözündə də annotasiya deyə tələffüz olunur, o aya çevrilir. Dodaqlanan və dodaqlanmayan saitlərdən istifadə edilib. Xeyr, yanlışdır. Annotasiya sözündə dodaqlanan sait qalmadı. Bu yanlış fikir oldu. Qarşılığı olmayan eyni samit cütlüyü vardır. Möminlik sözündə n-nın cütlüyü vardı. Annotasiya sözündə n-nın cütlüyü vardı. Bu doğru fikirdir. Doğru fikir olduğu üçün 2-ni bura qeyd eləsək. Samitlərin sayı 5-dir. Mömin sözümün 1, 2, 3, 4, 5'dir. Annotasiyada da 1, 2, 3, 4, 5'dir. Bu da annotasiya 1, 2, 3, 4, 5. Möminlikdə 1, 2, 3, 5 dənə də hər ikisində. Bəli, 169'da 2, 3 gəlir cavab hələ ki. Sonra tərkibində 2 kar samit işlənib. Möminlik sözündə xeyr, burada cəmi bir dənədir. Ona görə bu uyğun fikir deyil. Bunu qeyd eləmirik. Tərkibində uzanan sait vardır. Uzanan saitdə xeyr, ortaq fikir deyil. Ona görə yanlışdır. Ona görə cavabımız elə olacaq. Doğru oldu burada. 2 və 3. 170. Peşəkarlıq istəyi ifadəsinin birinci tərəfi. Burada peşəkarlıq olur. Peşəkarlıq. İstək sözü gəldiyinə görə. Yazış və deyiliş arasında 2 fərqli məqam vardır. Doğru fikirdir. 4 kar 2 cingiltili samit vardır. Burada p kardır, ş kardır, k kardır. Cingiltili ama 3 dənə olur. R cingiltilidir. 2 dənə r, bir dənə də h. Bu yanlış fikirdir. Bizdən nə istəyir? Tamamlayanlar istəyir.
Bir götürəmədik. Peşəkarlıq deyir, bu da yanlış oldu. Çünki dedikdə burada x olmur, saat gəldiyi üçün ğ-ya çevrilir. Vurğu son nəticəyə düşür, doğru fikirdir. Bir qapalı, qalın dodaqlanmayan sait vardır. I qapalı saitdir, qalın saitdir, dodaqlanmayan saitdir, doğru fikirdir. Deməli 170-ci seçili cavabımız olacaq 3-4 variantı. Daha doğrusu burada tamamlamayan deyir. Tamamlamayan dediği için 1-2 variantı. 3-4 yok, 1-2. %171. Klasteri tamamlayan. Yazış ve tələffüz eynidir. Vurgu son necəyə düşür. Salnamə sözündə salnamə. Doğrudur. Vurgu son necəyə düşür. Yazış. Bu doğru fikir deməli. Deməli belə deyək də bu söz A aiddir. Biz də A yolunları axtarırıq. Müdafiə sözündə burada y gəldiyə. Yazış və tələffüz eyni deyil. Missiya sözündə missiya olmur. Vurgu son necəyə düşmür. Müddəa və yazış və tələffüz eynidir. 3-ü götürürük. Müəmma yazış və tələffüz eynidir, götürürük. Müftəxor. Amma müftəxorda müftəh olur burada. Müəllif götürəcək. 3-4 6 çünki burada dəyişim yoxdur. 171-ci test olacaq. 3-4 6. Yazışı və tələffüzü eynidir. Vurğusu son necəyə düşür. Buradakı birinci sözümüz elə müyəssər sözüdür. Müyəssər sözündə qoşa sıralardan heç bir düşün baş vermədiyi üçün sözdə ümumiyyətlə başqa bir dəyişiklik də yoxdur və vurğu müyəssər sona düşür. Mütaliə sözündə i və n arasında y daxil olduğu üçün artım vardı. Management sözündə management vurğu əvvəlcə ecada düşür, sonuncu ecaya düşmür. Mükəmməl. Burada bəli dəyişim yoxdur və vurğu da mükəmməl sonuncu ecaya düşür. Mütəəssir sözündə ədin bir düşür, onu görə götürmürük. Bir də sonuncu sözümüz olacaq müntəxabat. Ona görə 6. 6-nı da götürürük. 1 götürdük deməli buradan. 4-ü götürdük, bir də 6-nı götürdük. 172-ci sesdə 1, 4, 6. 173-cü testimizə baxırıq. Nümunə haqqında yanlış fikirlər müəyyən edin. Ələskər elmində olmayan bələd, doğru söylə sözün çıxmasın qələt. Şahiddə iman yox, bəydə ədalət, qazıların düz bazarın görmədim. Aşıq Ələskərin bu əsərindən başlayacaq ki, görək nə istəyir bizdən. Birinci misrada fərqli tərəf sonundan söz yoxdur deyir. Ələskər elmindən olma nabələt. Burada nabələt sözündə yanlışlıq vardı, yəni tələffüz fərqi vardı. Ona görə bu səhv fikirdir. İkinci nümunədə yazışı tələffüz fərqlənən 2 söz vardır. Doğru söylə sözün çıxmasın qələt. Şahiddə iman yox, bəydə ədalət, qazıların düz bazarın görmədim. Bu fikir doğru fikirdir. 2 dənə söz vardır. Şahiddə, burada bu dəyişirdi. Bir də nabələt dəyişirdi. 2 olduğu üçün bu doğru fikirdir. Hələ ki yanlış olan 1-dir sadəcə. Nümunənin yalnız bir misrasında ahəng qanuna tabi olmayan söz vardır. Baxırıq, olma nabələt. Birinci misrada nabələt sözü vardı. İkinci misrada yoxdur həqiqətən də. Üçüncü misrada şahid sözü vardı. Artıq yalnız bir misra eləmədi. Bu da yanlış fikir oldu. Sözlərin birində şəkilçi ahəngi pozulub. Şəkilçi ahəngi dedikdə nabələt sözündə bələt sözündən na artırılıb. Bu doğru fikirdir. Ədalət sözündə deyil, şahid sözündə deyil. Qazıların düz bazarını görmədim. Burada bəli, bir dənə sözdə. Sözlərin birində şəkilçi ahəngi pozulub sözü doğrudur. Nabələt sözündən söhbət edir. Çünki na burada ön şəkilçidir. Nümunədə manisiz tələffüz olunan səslərin hamısı iştirak etməyib. Nümunədə manisiz tələffüz olunan səslərin hamısı iştirak etməyib. Yəni ki, samitlərin hamısı iştirak etməyib deyir. Gəlin saytlərə baxaq burada. Bax, ə saiti var, i saiti var, o saiti var, a saiti var, u saiti var. Sonra onu yazmışdıq, onsuz da əni yazmışdıq. Ədalət, qazıların I saiti var. Sonra ü də vardı. Sonra bazarın görmədim. Deməli, Ələskər elmində sözündə e saitdə var. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8. Burada deməli, A var, I var, A, I, O, U vardı onsuz da. E, Ə, I, Ö, Ü. Bir dənə ön axtarıq. Ö də burada, söylə sözündə Ö də vardı. Hamısı iştirak eləyib deməli. Deməli, bu yanlış fikir oldu. Cavabımız oldu burada 1,
3 və 5. Euler-Venn diaqramına əsasən sözlərin fonetik xüsusiyyətlərlə bağlı yanlış fikirlər müəyyən edin. Əmtərşünaslıq sözündə deməli ənin bir tərəfi zamanı düşür. L n-ya çevriləcək. L n-ya çevrilir, q da x-ya çevrilir. Əmtərşünaslıq l d-ya çevrilir, q da x-ya çevrilir. Etiqadla sözündə etiqadnan deyə tələffüz yaranacaq burada. Yəni d-ya, l n-ya, bir dənə də əlavə n gələcək burada. Tələffüzündə 3 fərqli məqam vardır. Tələffüzündə 3 fərqli məqam var. Ortaq funksiya olduğu üçün hər iki sözə aid olacaq. Buna görə götürə bilmirik biz bunu. Yəni yanlış fikir olaraq götürürük. Yəni belə deyək, yəni bu burada olmamalıdır. Bu yanlışdır. Demək bunun qabağına bir dənə minus qoyaq. Sonra cingiltili samitlərin heç birinin kar qarşılığı yoxdur. Cingiltili samitlərə baxdıqda burada m-dır, n-dır. Bir də amma burada d samiti vardı. D samiti olduğu üçün bu fikir də yanlış fikir oldu. Burada olmamalıdır. Uzun tərəf sonundan sait var. Əmtədəki ə uzanır. Etiqadla sözündə də elə e uzanır. Bu doğru fikirdir. Yəni bunu götürmürük. K samitinin cingiltili qarşılığı işləmişdir. K samitinin cingiltili qarşılığı qdır. Etiqad sözündə vardı, amma bu sözdə yoxdur. Sadəcə bu tərəfə aiddir. Bu doğru fikir oldu. Deməli bunu götürə bilmərik. Səslərin və sərflərin sayı eynidir. Bu yanlış fikirdir bu sözdə. Çünki artmışdır. Eynidir. Bu yanlış fikirdir. Ümumiyyətlə etiqadla sözü üçün də yanlış fikirdir. Əmtərşünaslıq sözü üçün də yanlış fikirdir. Hər iki ehtimallı yanlış fikir olacaq. Deməli bunu götürürük. 1, 2, 5 bizim cavabımız olacaq. Sonra 175-ə baxırıq. Heyrətlənmək sözünün fonetik xüsusiyyətlərlə bağlı səhv fikir müəyyən edin. Bu söz tələffüz olaraq bizdə götürüləcək. Hey, rət, dəm, məh deyilən bir tələffüz yaranır. Heyrətlənmə. L-dıya çevrildi, n-mıya çevrildi, k da i-yə çevrildi. Yazılış və tələffüzü fərqlənir. Doğru fikirdə həqiqətən də 3 dənə fərq vardı. L samitləri, L samiti yoxdur əlimizdə. İncə saytlar nahang gözlənir. Bütün saytlar incədir, düzgün sözdür, fikirdir. 4 hecalıdır, 4 dənə sayt vardır. Vurğu sonuncu hecalıdır, düzgün fikirdir. Bütün kar samitlərin qarşılığı vardır. Burada h samitin kar qarşılığı yoxdur, yanlış fikirdir. Yanlışları istədiyinə görə cavabımız burada olmalıdır. 2 və 5. 175-də cavabımız olacaq 2 və 5. Qonaqsevərlik sözü gəlir bizdə burada. Qonaqsevərlik sözünün tələffüzü olur qonaq sevəri. Qonaqsevərlik deyilən bir tələffüz gəlir. Q-ya çevrildi. L-ya çevrildi. K da i-yə çevrildi. Yazılış və deyiliş fərqlənir avtomatik düzdür. L samitindən danışdığı üçün bu variant səhvdir. L samiti yoxdur əlimizdə tələffüzdə. 5 hecalıdır. Cingilti samitlə başlayıb kar samitlə bitir. 5 hecalı olması doğrudur. Cingilti samitlə başlayıb i ilə bitdiyi üçün bu da doğru fikirdir. Ahang qanunu tabedir. Tabedir deməsi yanlışdır. Tabe deyildi burada. Yəni belə deyək, bunu xətti buradan qoyaq bilinə. 2 eyni samit yanlış işlənmişdir. 2 eyni samit burada r vardı. Doğru fikirdir. İndi bizdən səhvləri istəyir deyə burada 2 yanlış olmuşdu. Bir də 4 yanlış olmuşdu. 176-da deməli oldu. 2 və 4 bizim cavabımız. Komediya və kombayn sözlərinin ortaq fonetik xüsusiyyətlərlə bağlı səhv fikir müəyyən edin. Komediya sözü tələffüz olaraq komediya kimi tələffüz olunacaq. Kombayn sözü də kombayn deyə tələffüz olunacaq. Yazılış və deyiliş fərqlənir ortaq fikirdir. Dodaqlanan sayt işlənməmişdir deyir. Bəli, onlar ayət çevrildiyi üçün işlənməmişdir deməsi doğru fikirdir. Həm açıq, həm qapalı sayt vardı. Bu yanlış fikirdir. Kombayn sözündə i-u saytlərindən heç biri yoxdur. 2 samitin kar qarşılığı yoxdur. Kombayn sözündə, yəni kombayn sözündə belə deyək, m və n samitlərindən söhbət gedir. Komediya sözündə də m samitindən sadəcə söhbət gedə bilər. Ona görə də qarşılığı yoxdur. Birində demək 2 dənədir. Yanlış fikirdir. Ahang qanunu gözlənilmir. Kombayn sözündə gözlənilir. Bu da ortaq fikir olmadı. Deməli, ortaq olmayan fikirləri, ortaq fonetik xüsusiyyətlərlə bağlı səhv fikirlər müəyyən edildiksə 3, 4, 5 bizim cavabımız olacaq. Xarlanmaq sözü gəlir 178-ci testdə. Xarramaq deyilən bir tələffüz yaranır burada. Hiddətlənmək sözündə də hiddətlənmək kimi bir tələffüz yaranacaq bizdə. Hiddət hissəsində bir fərq yoxdur. Burada l-dıya çevrilir. Hiddətlənmək deyilən bir tələffüz özünü göstərəcək. Burada hiddətlənmək.
Deməli, deyir ki, kar samitlə ortaq fikirləri axtarırıq, ortaq fikirlər müəyyəndir. Kar samitlə başlayıb kar samitlə bitir. Xarlamaq sözü x ilə başlayır, x ilə də bitir. Deməli, bu doğru, burada doğrudur. Hiddətlənmək sözündə də x ilə başlayıb i ilə bitir. Deməli, bu fikir doğru fikirdir. Vurğu ikinci hecəyə düşür. Xarlamaq da 3-ə düşür, ən azından bundan getdi. Yazılış və tələffüz arasında 3 fərqli məqam vardır. Xarlamaqda xarramaq olur. L rıya çevrilir, n mıya çevrilir, qıya çevrilir. Hiddətlənməkdə də l diyə çevrilir. N-mıya çevrilir, 2 də i-yə çevrilir. Bu ortaq fikirdir. 3 kar 2 cingiltili samit vardır. Xarlamaq sözündə ən azından cingiltili samitin sayının 4 dənə olduğunu görə bilirik. Ona görə bu ortaq fikir deyil. Ahəng qanunu gözlənilmişdir. Xarlamaqda gözlənilib, hiddətlənməkdə də gözlənilib. Bu ortaq fikirdir. Ortaqlar burada olur. 178-də 1, 3, 5. 1, 3 və 5. 179-da odlamaq sözü gəlir. Odlamaq sözü tələffüz olaraq bizdə olacaq. Oddamaq da doğrusu. Oddamaq deyilən bir tələffüz gələcək. 10 minlik sözündə də 10 minlik kimi bir tələffüz yaranacaq bizdə. İndi ahəng qanuna tabedir. Bizdən nə istəyir? Bizdən ortaq fonetik xüsusiyyətlərlə bağlı səhvlər istəyəcək bizdən. Ahəng qanuna tabedir. Hər iki söz tabedir deyə bilmirik. Çünki ikinci sözümüzdə ahəng qanunu pozulub. Bu səhv fikir oldu. Vurğu son hecəyə düşür. Hər iki söz də son hecəyə düşür. Doğru fikirdir. Yazılış və tələffüz arasında 2 fərqli məqam vardır. Odlanmaq sözündə 3 dənə fərqli məqam var. 10 minlik sözündə də 3 dənə fərqli məqam var. Bu yanlış fikir oldu. Kar samitlə bitir. Hər ikisi kar samitlə bitir. Doğru fikirdir. Birinci sözdə 2 kar 3 cingiltili. Birinci sözdə deyir ki, 3 cingiltili, bu cingiltilidir, bu cingiltilidir, bu cingiltilidir. Burada 4 dənə cingiltili oldu. Avtomatik olaraq bu fikirdə yanlış fikir oldu. Bizdən səhvləri istəyir deyə 1, 3 və 5-də biz səhv olduğunu görə bilirik. 1, 3 və 5. %80-ci testdə bir növbəli və bir otaqlı sözlərinin fonetik xüsusiyyətlərlə bağlı ortaq fikirlər müəyyəndir. Bir növbəli sözünün tələffüzündə biz görürük ki, bir növbəli, burada ümumiyyətlə bir fərq yoxdur. O vövdə heç bir dəyişiklik olmur təzə qayda ilə. Bir otaqlı sözündə isə bir otaqlı, qıya çevrilir, qının xıya çevrilməsini görə bilərik biz. Ortaq fikirlər müəyyəndir. Yazılış və tələffüzdə bir fərqli məqam vardır. Bir fərqli məqam sözün birində vardır, digərində yoxdur. Bu yanlış fikirdir. Səslərin sayı, hərflərin sayı eynidir. Bu doğru fikirdir hər ikisi üçün. Vurğu sonuncu hecanın üzərinə düşür. Bu doğru fikirdir hər ikisi üçün. Bütün hecalar samitlə başlayır. Bir, növ, bəli, bir, o. Burada artıq otaq sözündə işlər qarışır. Otaq sözündəki o tək heca olur. Ona görə bu dəyişir. Yəni bu mənfi olur. 4 hecalıdır. Hər iki sözdə 4 heca vardır. Çünki 4 dənə sait vardır. Doğru fikirdir. Uzun tələffüz olunan səs yoxdur. Bir növbəli, bir otaqlı. Heç birində uzun tələffüz olunan səs yoxdur. Düzgün fikirdir. Bizdən nələri istəyirdi? Ortaq fikirləri istəyirdisə 2, 3, 5, 6 deyə düşünürəm burada. Bəli, 2, 3, 5, 6. Bizim düzgün cavabımız olacaq. Yararlanmaq və yaraqlanmaq sözlərinin fonetik xüsusiyyətlərlə bağlı ortaq fikirləri istəyir bizdən. Yararlanmaq sözündə burada yarar, l-rıya çevrilir, n-mıya çevrilir, qıya çevrilir. Yaraqlanmaq sözündə yaraq, lam, yaraq sözündə yaraqlam, n-mıya çevrilir, qıya çevrilir. İndi bizdən nə istəyir? Ortaq fikirlər müəyyəndir. Sözdə saitlər açıq dodaqlanmayan və qalındırlar. Saitlər açıqdılar, dodaqlanmayan saitlərdirlər və qalındırlar. Bu ortaq fikirdir, düzdür. Yazılış və tələffüz fərqlənmir, səhv fikirdir. Tələffüzündə 3 fərq vardır, doğru fikirdir. Hər ikisində 3 fərq məqam var idi. Bütün hecalar samitlə başlayır. Yarar, lanmaq, yaraqlanmaq doğrudur. Bu da ortaq fikirdir. Vurğu 3-cü hecadadır. Burada vurğu hamısında sonuncu hecadadır. Yəni 4-cü hecanın üzərindədir. Bu da səhv fikir. Bizdən ortaqları istəyir deyə 1, 3, 4, 181-ci səsdə 1, 3, 4 olur cavabımız. %82-ci səsdə adlı, sanlı, yəni addı, burada l deyəsə, sanlı, l-nıya çevrilir burada da.
Şadlanmaq sözündə isə şad sözdə, bir hecalı sözdə bilirsiniz ki, dəyişim baş vermir. Şad lıdıya çevrilir. Danmaq deyilən bir fərq yaranır. Tələffüzündə 3 fərqli məqam vardır. Həqiqətən də ikinci sözdə 3 fərqli məqam var. Amma bu sözdə 2 fərqli məqam vardır. Deməli, ortaq fikirlər müəyyəndir. Biri götürürük burada. Kar qarşılığı olmayan 2 samit işlənmişdir. Kar qarşılığı olmayan 2 samit. Biz burada görürük ki, daha doğrusu biz burada sistem bunu fikrim bura getdi, bunu yumruladım. Yəni bu yanlış fikir oldu da baba, bu yanlış fikir oldu. Bizdən ortaq fikirlər müəyyən deyib. Kar qarşılığı olmayan 2 samit vardır. Adlı sanlı sözündə 2 dənə n vardı. Burada 2 dənədir. Şadlanmaq sözündə də şadlanmaq vardı. 2 dənə m vardı. Bəli, bu ortaq fikirdir. Eynisli qoşa samit səslər vardır. Adlı sanlı sözündə 2 dənə d-dır, 2 dənə n vardı. Şadlanmaq sözündə 2 dənə m vardı. Bu da doğru fikirdir. Cingiltili samitlər sadəcə eynidir. Birinci sözdə 4 dənədir. İkinci sözdə də 2 dənə d, 2 dənə də m vardı. Doğrudur. Cingiltili samitlər sadəcə eyni, doğrudur. Eyni sayda kar samit işlənmişdir. Amma xeyr, birinci sözdə ümumiyyətlə kar samit yoxdur. İkinci sözdə isə 2 dənə vardı. Deməli, bu da yanlış fikirdir. Bizdən nə istəyir? Ortaqları istəyir deyə 2, 3, 4, 182-ci səslə cavabımız olacaq. %83-cü səsdə adlı sanlı sözdür gəlir yenə də. Burada dedik ki, lıdıya çevrilir. Növbəti lıda nıya çevrilir. Adlı sanlı deyilən bir tələffüz yanılır. Şənlənmək sözündə də şən, nəm, məh deyilən bir tələffüz vardır burada. Tələffüzündə 3 fərqli məqam vardır. Bizdə deyir ki, fonetik xüsusiyyətlərlə bağlı fərqli cəhətlər müəyyəndir. Bu dəfə deyir, fərqli cəhətlər istəyir. 3 fərqli məqam vardır. Birində 3-dür, birində 2-dir. Bu yanlışdır. Kar qarşılığı olmayan samitlər işlənmişdir. L-mınır samitlər işlənmişdir. Bunda n-nı vardı, bunda da n-mı vardı. Bu ortaq fikirdir. Eynisli qoşu samit səslər vardır. Bunda d-dı, bunda m-mı doğru fikirdir, ortaq fikirdir bu da. 4 cingiltili samit vardır. Birinci sözdə doğrudur, ikinci sözdə sayaq. 2 dənə şən, nən, mə, 2 dənə də m-mı vardır. Bəli, doğrudur, bu da doğru fikirdir. 2 kar samit işlənmişdir. Adlı sanlı sözündə kar samit ümumiyyətlə yoxdur. Bizdən səhvləri istəyir deyə, yəni ki, fərqliləri istəyir deyə 183 testdə 1, 5 olacaq bizim cavabımız. 184-cü testdə münbit və emblem sözlərinin fonetik xüsusiyyətlərlə bağlı oxşar cəhətlər müəyyəndir. Vurğusu ikinci hecəyə düşür. Burada görürük ki, münbit sözündə vurğu ikinci hecəyə düşür. Emblem. Burada ikinci hecəyə düşür. Doğru fikir deməli bu fikir. Sayt səslər sadəcə bərabərdir. İkisində də 2 dənədir. Doğru fikirdir. Deyiliş və yazılış fərqlənir. Emblem sözündə fərq yoxdur, amma münbit deyə fərq olur. Deməli, bunda bir dənə n-mıya çevrilir. Ahəng qanunu gözlənilmişdir. Hər ikisində incə saytların ahəngi vardır. Ortaq fikirdir. Qarşılığı olmayan 2 cingiltili samit işləmişdir. Emblem sözündə 1, 2, 3 dənədir. Ona görə bu da yanlış fikirdir. Doğrular bizdə nə istəyir? Oxşar cəhətlər istəyir deyə 1, 2 və 4 olacaq burada. Bizim istədiyimiz variantlar. 1, 2, 4. Keçirik 185-ə. Konkret və konqres sözlərinin konkret sözündə o A-la tələffüz olunur, konqres sözündə də o A-la tələffüz olunur. Fonetik xüsusiyyətlərlə bağlı səhv fikirlər müəyyəndir. Hər iki sözün yazılışında fərqli tələffüz edilir. Bu doğru fikirdir. Deməli, hər iki söz yazılışında fərqli tələffüz olunur, doğru fikirdir. 3 kar samit, kar qarşılığının 2 cingiltili samit vardır. Konkret sözündə k, t kar samitlərdir. N, r da ki qarşılığı olmayan cingiltili samitlərdir. Konqres sözündə də konqres. Burada amma q olduğu kimi qalır. Yəni bunun qarşılığı vardı, bu səhv getdi artıq. Dodaqlanan qalan saytlər iştirak edir. Dodaqlanan sayt yoxdur burada. Deməli, səhv fikirdir. Biz burada plusu bunu yaxşı qoymamışıq. 1 də qayıdıq qoyaq. Bax, burada necə oldu? 1 doğru oldu, 2 yanlış oldu, 3 yanlış oldu. Vurğu ikinci hecanın üzərinə düşür. Konkret. Konqres doğrudur. İkinci hecan bu doğru fikirdir. Kar cingiltili samit cütlüyü vardır. Birinci sözdə yoxdur. Ümumiyyətlə səhv fikir olacaq. Bu artıq
Səhvləri istəyir deyə bizdən 2, 3, 5, 185-ci testdə cavabımız olacaq. 2, 3 və 5. Lingafon və monastır sözlərinin hər ikisinin fonetik xüsusiyyətlərlə bağlı səhv fikrini 186-cı testimizdə lingafon sözü olduğu kimi də tələffüz olunacaq. Yazılış və tələffüzün heç bir fərqi yoxdur. Monastır sözündə isə o aya çevrilir. Manastır deyilən tələffüz yaranır. Sözlərin hər ikisinin fonetik xüsusiyyətlərlə bağlı səhv fikirləri müəyyən edin. Hər ikisinin fonetik xüsusiyyətlərlə bağlı səhv fikirləri. Hər ikisində fərqli tələffüz edilən incə sait vardır. Ümumiyyətlə, lingafon sözündə fərqli tələffüz edilən sait yoxdur. Deməli, bu fikir yanlışdır. Vurğu eyni heyecanın üzərindədir. Lingafon, lingafon, lingafon. Manastır, manastır, manastır. Hamısı ikisində də eyni hecadadır. Üç hecalıdır. Ahəng qanunu gözlənilmişdir. Lingafon sözündə ahəng qanunu gözlənilməyib. Kar qarşılığı olmayan cingiltili samitlər işləmişdir. Kar qarşılığı olmayan cingiltili samitlər işləmişdir. Yəni, bunda n vardı, o birisində m-n vardı. Bu doğru fikirdir. Cingiltili qarşılığı olan kar samit vardır. Məsələn, lingafon sözündə f var, f-nın qarşılığı v-dır. Manastır sözündə də t var. T-nın qarşılığı d-dır. Deməli, qarşılığı olan kar samit var fikri. Doğru fikirdir. Kar qarşılığı olan. Cingiltili qarşılığı olan kar samit var. Dodaqlanan sait işlənib. Dodaqlanan sait lingafon sözündə var. Manastır sözündə yoxdur. Bu yanlışdır. Deməli, bizdən səhvləri istəyir deyə 1, 3 və 6-nı götürürük. 186-cı testdə 1, 3, 6. 7-ci testlə davam edirik. Verilmiş sözlərin fonetik xüsusiyyətlərinə əsasən müqayisə cədvəlindəki uyğun fikirləri müəyyən edin. İlk sözümüz verilib bizə imagemaker sözüdür burada. Imagemakerin tələffüzündə c samiti ç kimi tələffüz olunur. B, d, g, c qaydasını bilirsiniz də. Özündən sonra samit gəlsə c, c-yə çevrilir. Imagemaker kimi tələffüz olunacaq. Ezamiyyət sözündə də iyyət məsələsinə görə y-nın biri düşəcək. Bunları bilərək baxırıq. Ahəng qanununa tabedir. Deyilişi və yazılış arasında fərq yoxdur. Fərq yoxdur deməsi ümumiyyətlə yanlışdır. Dedik ki, burada fərq vardı. Ona görə biri biz götürmürük. 2-yə baxırıq. Cingiltili samitlərlə saitlərin sayı bərabərdir. Buradakı cingiltili samitlər m, y və r-dır. 4 dənədir. Saitlərə baxırıq. I, e, 2, 4 dənə də burada elədir. Bu imagemaker sözü üçün doğrudur, amma ezamiyyət sözündə də yoxlamalıyıq bilirsiniz. Ezamiyyət sözündə z samiti, m samiti və y samiti, y-nın bir gedi baxı burada yoxdur. Deməli, burada z, m, y cingiltilidir, 3 dənədir. Saitlərə baxırıqsa 4 dənədir. Deməli, həqiqətən də sadəcə imagemaker sözü üçün doğru fikirdir. Bilirsiniz də, burada birinci tərəfdə imagemaker üçün doğru fikirlər, ikinci tərəfdə ezamiyyət üçün, aşağıda isə ortaq fikirləri götürməliyik. Ona görə bu sadəcə imagemaker üçün doğru olduğu üçün götürürük. Üçüncü fikrə baxırıq ki, yazıb ki, vurğu sonuncu hecəyə düşür. Həqiqətən də ezamiyyət. Burada vurğu sonuncu hecədadır. Imagemaker sözündə isə imagemaker olmaz. Imagemaker. Bax, meydə vurğu daha da qüvvətlənir. Vurğu meyin üzərindədir. Deməli, vurğu sonuncu hecəyə düşür sözü sadəcə ezamiyyət üçün doğru olduğu üçün burada olması doğrudur. 2 səs uzanması hadisəsi var. Ezamiyyət sözündə sadəcə e-də uzanma vardı. 2 səs uzanması yoxdur. Bu fikir yanlış fikirdir. 4-ə atdıq. 5-də yazıb ki, 5-1-2 ortaq fikir olmalıdırsa doğru götürürük. Həm qapalı, həm açıq saitlər işlənmişdir. Bu da doğru fikirdir. Imagemaker sözündə i-lər qapalı, e-lər açıqdır. Ezamiyyət sözündə i qapalıdır. E-dir, A-dır, Ə-dir, açıq saitlərdir. Hər ikisi üçün ortaq fikir olduğu üçün 5-i də götürürük. 6-ya baxırıq. Bir cingiltili samitin qarşılığı yoxdur deyir. Bu da, amma bura baxdıqda 1 m, bir dənə də r var hətta burada. 3 dənə samitin qarşılığı yoxdur deyə bu ortaq fikir ola bilməz. Ezamiyyət sözünə aid fikirdir, amma burada ortaq fikri biz düzgün götürəcəkdik. Ona görə 6-nı da götürmürük. Cavabımız burada olur 2, 3 və 5. Doğru fikir olaraq 187-də olur. 188-ci testimizlə davam edirik. Buradakı sözləri bir dənə qeyd edilək bu tərəfdə bir yerdə. Baxırıq ki, itaətsizlik sözü verilib. Bu sözün transkripsiyası olacaq. İtaətsizlik deyilən bir transkripsiya burada var əlimizdə. Tüsləmək sözündə isə tüsdüləmməh deyilən bir proses var əlimizdə. Yəni gördük ki, itaətsizlik sözündə sonda bir dənə lik hissəsi dihə çevrilir. Tüslənmək sözündə isə
Tüstü sözündə t deyə çevrilir, sonra ardında n-ya çevrilir, ki da i-yə çevrilir. İndi baxırıq, bax bu tip MİQ üçündə istifadə olunan bir tipdir, DİM-də də istifadə olunan bir tipdir, maraqlı bir test tipidir. Hər iki sözə aid xüsusiyyətdir. Qüvvətli tələffüz olunan heca həm də fərqli tələffüz olunur. Qüvvətli tələffüz olunan heca deyəndə, yəni vurğu qəbul edən hecadan danışır. Burada da vurğu hər ikisində sonuncu hecadadır və fərqli tələffüz olunur. Bəli, gördüyümüz kimi hər ikisində fərqli tələffüz olunan hissələr vardı. Biri dih kimi, bir də ki sondakı k i-yə çevrildi. Deməli bu hər iki sözə aid xüsusiyyət olduğu üçün biri biz götürürük cavablarımızın içərisində. Ç hərfi y səsinin kar qarşılığı kimi tələffüz olunur. Y səsinin kar qarşılığı nədir? I. Baxırıq ki, həqiqətən də hər iki sözdə sondakı k-lar i-yə çevriliblər. Deməli bu ikisi üçün ortaq fikirdir, doğru fikirdir, götürürük. İkinci cərgəmizdə yazıb ki, sözlərdən yalnız birinə aid xüsusiyyət istəyəcək bizdən. Eyni hərf müxtəlif səsləri ifadə edir. İtaətsizlik sözündə belə bir şey yoxdur, amma tüstülənmək sözündə 2 dənə t hərfi var, amma biri t kimi, biri d kimi tələffüz olunub. Yəni sözlərdən yalnız birinə aid olması doğru fikirdir burada. Üçü də götürürük buna görə. Vurğu sonuncu hecəyə düşür. Bax, vurğu sonuncu hecəyə düşür. Hər ikisində vurğu sonuncu hecəyə düşür deyə bunu götürə bilmirik. Bax, biz burada sözlərdən yalnız birinə aid xüsusiyyəti götürməliyik. Bu fikir doğru fikirdir, amma ikisinə də aid deyə götürə bilmirik. 4-ü buna görə atdıq. Sözlərdən heç birinə aid olmayan xüsusiyyət. Deyilişi ilə yazılış arasında 3 fərqli məqam var. İkinci sözümüzdə həqiqətən də burada t deyə çevrilmişdi, n-ya çevrilmişdi, k-yə çevrilmişdi. Yəni sözlərdən birinə aiddir deyə bunu götürə bilmirik. Kar samitlərlə saitlərin sayı bərabərdir. Burada baxsaq, tüstülənmək sözündə bax t kardır, s kardır, bir də i kardır, 3 dənə kar vardı. Ü cingiltilidir, ü cingiltilidir, ə cingiltilidir, ə cingiltilidir. Burada bərabər olmadılar. Cingilti demir, saitdir yəni bunlarda. Demək, kar samitlərlə saitlərin sayı bərabər olmadı. Bir də itaətsizlik sözünə baxdıqda t kardır, t kardır, s kardır, bir də i kardır. 4 dənə kar vardı burada. Saitlərə baxırıq. 1, 2, 3, 4, 5 dənə də saitimiz vardı. Yenə də heç bir sözə aid olmadı. Hər iki sözdə bu yanlış oldu. Birində 3-ün 4-ü oldu, birində də 5-in 6, 4-ün 5-i oldu, səhv eləmirəmsə. Ona görə uyğunluq olmadığı üçün bunu da götürürük. Heç bir sözə aid olmadığı üçün altını da götürürük. Cavab olur 1, 2, 3, 6. 189-cu testimizlə davam edirik. Türk bayrağı ifadəsinin asıl tərəfdə burada türk sözlü bilirik ki. Və klass deyə tanımlaya bilən doğru fikirləri istəyir bizdən. Yəni 4 hərf 4 səsdən ibarətdir, doğrudur. Ümumiyyətlə türk, kürk, bərk, bök, tək, tük, ək, çək bu tipli bir hecalı milli sözlərimiz necə yazılırsa elə də tələffüz olunur. Tək hecalı olduğu üçün k-yi əvəzlənməsi baş vermir. Doğrudur, biraz əvvəl dediyim kimi bu doğru fikirdir. Son hərfi g samitinin kar qarşılığı kimi tələffüz olunur. Doğrudur, g-nin qarşılığı k-dır, türk sözü də dəyişmir. Elə türk olaraq da qalır. Ona görə bu da doğrudur. Samitlərdən ikisinin kar qarşılığı var. İkisinin kar qarşılığı var burada deyir. T-nın kar qarşılığı d. T-nın cingiltili qarşılığı d-dır. Bu ona görə yanlışdır. R-nın qarşılığı yoxdur. K-nın da qarşılığı ihti. Deməli bu doğru. Deməli bir dənə belə K-nın kar qarşılığı var, cingiltili qarşılığı var. T-nın kar qarşılığı var, cingiltili qarşılığı var. R-nın da heç ümumiyyətlə qarşılığı yoxdur. Ona görə bu doğru fikir deyil. K hərfi ilk şəklində tələffüz olunur. Bu da yanlış fikir oldu. Cavab 189 olacaq. 1, 2. 190-cı testdə Euler-Venn diaqramında xarlanmaq və hiddətlənmək sözlərlə bağlı yanlış fikir istəyəcək bizdən. Xarlanmaq sözünün tələffüzü olacaq bizdə xar, ram, maq kimi olacaq. Xar, ram, maq kimi bir tələffüz sözünü göstərəcək. Hiddətlənmək sözündə də hid, dət, dəmməh kimi bir tələffüz sözünü göstərəcək. Hiddət, dəmməh kimi bir tələffüz özünü göstərəcək. Hiddətlənmək sözündə burada biz görürük ki, deməli içində dəyişiklik oldu. L-ya çevrildi, n-ya çevrildi, k-ya çevrildi. Xarlanmaq sözündə də l-ya çevrildi, n-ya çevrildi, q-ya çevrildi. Deməli hər ikisində 3 dənə fərq vardı. Bizdə yanlış istəyir. Kar samitlə başlayıb cingiltili samitlə bitir deyir. Ümumiyyətlə xarlanmaq sözü karla başlayıb karla da bitir. Eyni zamanda hiddətlənmək sözü də karla başlayıb
karla da bitir. Hər ikisi karla başlayıb karla bitdiyi üçün bu fikir elə yanlış fikir oldu. Ümumiyyətlə hər ikisi üçün yanlış fikirdir. Biri götürürük. Tərkibində 4 cingiltili samit var deyir. Harlamaq sözündə r cingiltilidir, r cingiltilidir. Bax bu r cingiltilidir. Sonra m'lar da cingiltilidir. 4 dənə cingiltili vardı. Hiddətlənmək sözündə isə d cingiltilidir, d cingiltilidir, d cingiltilidir, m cingiltilidir. Deməli, burada 5 dənə olduğu üçün bu sadəcə harlanmaq sözü üçün doğru fikirdir və biz doğruları götürmürük. Bunun üstünə x qoyduq. Yazılış və tələffüz arasında 3 fərqli məqam vardı. Doğrudur. Biz ilk başda gördük ki, hər ikisində 3 fərqli məqam vardı. Ortaq fikirdir, doğru fikirdir. Götürmürük. Ahəng qanuna tabe deyil. Harlanmaq sözü tabedir. Hiddətlənmək sözü tabedir. Tabe deyil deməsi yanlışdır. Yanlış olduğu üçün götürürük. Eyni samit səs 3 yerdə vardır. Eyni samit səs deyir. Baxaq hələ hiddətlənmək sözündə həqiqətən də d-dır, 3 dənə d vardı. Harlamaq sözündə isə belə bir məsələ yoxdur. Maksimum 2 dənədir. R-dan 2 dənə, x-dan 2 dənə, m-dan 2 dənədir. Bu hiddətlənmək sözü üçün doğru fikir olduğu üçün götürmürük. 190-cı testdə cavabımız olacaq 1 və 4. 1 və 4. 191-ci testdən davam edirik. Euler-Venn diaqrammasının xoşniyyətli və xoş xasiyyətli sözlərini müqayisə edirik. Bax, xoşniyyətli sözündə burada iyyət deyilən şəkilçi yoxdur. Xoş söz var, bir də niyyət sözləri var ki, bunlar birləşiblər. Niyyət sözündə 2 yığdan biri düşür deyə düşünsəniz yanlış edərsiniz. Çünki düşmür. Çünki bu kökdür. Elə ki, ayrıca niyyət sözü var dilimizdə. Niyyət. Biz demişik axı təyyarə, xəyyam, səyyah. Bu kimi sözlərdə sözün tərkibində nə olur? Y olur. Qoşa y'lar olur. Düzdür? Və bunlar düşmürlər. Şəkilçinin tərkibində olan düşürlər. Məsələn, xoş xasiyyətli sözündə xas sözün üzərinə iyyət şəkilçisi gəlib. Y-nın biri düşəcək. Amma burada düşməyəcək. Xoş niyyətli sözündə deməli, tələffüzdə sadəcə xoş niyyət di. L neynir? D-yə çevrilir. Xoş xasiyyətli sözündə isə xoş xasiyyətli sözündə həm y düşür, həm də l gedir, yerinə nə gələcək? D gələcək tələffüz zamanı. Bundan sonra bizdən baxırıq ki, bizdən doğru fikirlər müəyyən edilir. Hecalarının biri saitlə bitir. Xoş niyyətli sözü xoş niyyətli deyə bölünür. Xoş xasiyyətli sözü xoş xasiyyətli deyə bölünür. Xoş niyyətli sözündə biz gördük ki, sadəcə li hecası saitlə bitdi. Xoş xasiyyətli sözündə isə xoş xa, o xa hecası da andan bitdi. Eyni zamanda xasiyyətli hecası da saitlə bitdi. Deməli, hecalardan biri saitlə bitir, sadəcə birinci sözə aid fikirdir deyə Euler-Venn diaqramında düzgün yerdə göstərilib. Biri biz götürürük, biri qeyd edilir burada. Kar samit cingiltili samitdən çoxdur. Kar samit cingiltili samitdən çoxdur fikri gəlin saymaqlayıq biz burada. Deməli, xoşniyyətli sözündə x kardır, ş kardır, t kardır. Deməli, 3 dənə kar vardı. Cingiltiləri isə n cingiltilidir, y cingiltilidir, y cingiltilidir, d cingiltilidir. 4 dənədir. Bu yanlış fikir oldu. Yəni bunu biz götürə bilmədik. Çünki dediyimiz kimi əslində cingiltili çox oldu tərsinə olaraq. Ortağa baxırıq. Ortaq fikirlərdə yazıb ki, həm açıq, həm qapalı sait vardır. Hər ikisində həm açıq, həm qapalı sait həqiqətən də vardı. Var olduğu üçün biz bunu doğru fikir götürürük. Yəni həm ılar vardı, həm də ərlər falan vardı. Burada i'lər vardı. Ilar da demək doğrusu i'lər vardı. Burada da o'lar, a'lar vardı. Doğru fikirdir. Tərkibində t samitinin cingiltili qarşılığı var deyir. Deməli 3-ü də biz götürürük, 3 götürdük. T samitinin cingiltili qarşılığı nədir? D samiti. Xoş xasiyyətli sözündə də vardı, xoş niyyətli sözündə də vardı. Hər ikisində t-nın d çevrilini görə bilirik. Bu da ortaq fikir olduğu üçün düz yerdə də verilib, götürürük. Cavab elə 1-4 olacaq yəqin ki, əlavə olsun da artırarıq buradan. Vurğu son hecəyə düşür. Xoş niyyətli sözündə hər ikisində sona düşür deyə. Bax bu fikir ortada olsa doğru fikir olardı. Burada verilməsi yanlışdır. Səbəb, çünki hər iki söz üçün doğru fikirdir. Tərkibində uzun tələffüz olunan 2 saat vardır. Ümumiyyətlə, xoş niyyətli sözündə uzanma yoxdur. Xoş xasiyyətli sözündə də xasiyyət sözündə xoş xasiyyətli ada bir dənə uzanma özünü göstərə bilir. 2 dənə yerdə uzanma verilməsi yanlışdır. Cavab 1, 3, 4 olacaq burada. 192-ci testimizdə məqalədən sonra qəzetin qiyməti xeyli artdı cümləsində sözlərin fonetik xüsusiyyəti ilə bağlı səhv fikir müəyyən edin.
Deyir ki, bir sözdə saatlə başlayan heca var. Başlayırıq məqalədən. Burada yoxdur. Sonra burada da yoxdur. Qəzetin. Burada da yoxdur. Qiyməti. Qiyməti. Burada qiyməti. Burada da olmadı. Xeyli olmadı. Artdı. Burada bəli. Artdı deyə bölünür və A hecası vardı. Bu doğru fikirdir. Bizdən səhv istəyir bu arada. Bir sözdə uzun tələffüz edilən sait ikinci hecadadır. Burada da məqalədən sözündə ikinci hecəyə baxsaq, məqalə sözündə məqalə. Burada A-da uzanma baş verir. Qəzetin qiymətli sonra sözündə yoxdur. Qəzetin qiyməti xeyli artdı. Bu da doğru fikirdir. Məqalə sözündə A-da uzanma vardı. Bütün sözdə də vurğu sonuncu heca düşür. Məqalədən sonra qəzetin qiyməti xeyli bəli. Daha doğrusu burada bir dənə sonra sözü istisna alacaq. Çünki bəzən, sonra, yəni, bəli, lakin, daima sözlərində uzanmaqla vurğu, belə deyək, üst-üstə düşürlər. Üst-üstə düşdüyü üçün burada vurğu sonuncu düşür. Bir dənə bu söz koruyur. Qalanlarında sondadır, amma bir dənə bu söz koruyur. 3 səhvdir. Ahanc qanuna tabi olmayan söz yoxdur. Tabi olmayan söz yoxdur deyir, amma məqalədən sözü var burada. Eyni zamanda başqa yoxdur elə. De məqalədən sözündə pozulub. Yoxdur deməsi yanlışdır. Bir sözdə bütün samitlər cingiltilidir. Məqalədən sözündə mıqılıdır, cingiltilidir. Sonra sözündə sırkardır. Qəzetin sözündə tırkardır. Qiymətli sözündə tırkardır. Xeyli sözündə xırkardır. Artdı sözündə tırkardır. Bir sözdə bütün samitlər cingiltilidir. O da doğru fikirdir, bəli. Çünki məqalədən sözündə sadəcə cingiltilidir. Bizdən burada nə istirdi? Səhvlər istirdi. Səhvlər olacaq 3 və 4. Şiddətli külək ağacın yarpaqlarını tökmüşdü cümləsində sözlərin fonetik xüsusiyyətləri ilə bağlı səhv fikir müəyyən edin. Şiddətli sözü tələffüz olunacaq. Şiddətli külək, burada külək olacaq. Ağacın yarpaqlarını tökmüşdü. Bizə baxa görə nələr istəyib, ona uyğun danışaq. Yazıb ki, bax, səhv fikir istəyir bizdən. Birinci onu istəyəcək. Axırda səhvləri seçəcək. 3 sözün yazışı deliş arasında fərq vardır. Şiddətlidə l deyə çevrildi. Küləkdə özündən sonra ağac gəldiyi üçün külək oldu. Ağacın yarpaq burada qıxıya çevrildi. Tökmüşdü sözündə bir şey yoxdur. Deməli, həqiqətən də bir doğru fikirdir. İkinci sözün son samiti xışdıq kimi tələffüz olunur. Yanlış fikir. Çünki dediyim kimi burada ağac söz gəldiyi üçün bu ki ilə tələffüz olunur. Bu yanlış fikirdir. Sonra bir sözdə saitlərdən biri digərinə nisbətən uzun tələffüz olunur. Bir sözdə buna baxdıqda şiddətlidə, küləkdə, ağacında, yarpaqlarında, tökmüşdü sözlərində heç bir uzanma yoxdur deyə. Bu yanlış fikirdir. Ağac qanuna tabi olmayan söz işlənməmişdir deyir. Baxırıq ki, həqiqətən də işləməyib. Birinci söz incə, ikinci söz incə, üçüncü söz qalın, dördüncü söz qalın, beşinci söz incə saitlərdən ibarətdir. İşləməmişdir deməsi doğrudur. Sonra bir sözdə ğ cingiltili samitin kar qarşılığı var. Bir sözdə ğ cingiltili samitin ğ'nın qarşılığı nədir? X'dir. Baxaq elə. Ağacın yarpaqlarını, burada x vardı. Ona görə bu da doğru fikirdir. Yanlış olan olur burada 2 və 3. 194-cü testimizdə çatlamaq sözü gəlir birinci sözümüz. Bu sözümüzün tələffüzü olacaq. Çatdamaq deyilən bir tələffüz özünü göstərəcək. Çatdamaq. Dovşan sözü olduğu kimi qalır. Elliklə sözüdəki əlli-nən deyilən bir tələffüz özünü göstərəcək. Son səsi kar tələffüz olunur. Burada qeyd edilir 1, 2, 3. Son səsi kar tələffüz olunur. Burada biz görürük ki, çatlamaq sözünün son səsi kar tələffüz olunur. Tərkibindəki samitlərin ikisinin kar qarşılığı vardır. Burada dovşan sözünə baxdıqda şu ümumiyyətlə kar samitin özüdür. Cingiltili olan burada d-dır, v-dır, n-dır. N-nın qarşılığı yoxdur. D-nın qarşılığı t-dır, v-nın qarşılığı f-dır. Qarşılığı olan 2 dənə oldu. Buna görə də B variantı bura aid olur. Kar və cingiltili samit cütlü işləmişdir. Çatlamaq sözündə dt olduğunu görə bilirik. Ona görə bura AC gedəcək. Tərkibindəki qarşılığı olmayan 4 samit vardır. Tərkibində qarşılığı olmayan 4 samit vardır. 50 ilə sözündə l və n olduğunu görə bilirik. D deməli gələcək 3-ə. D deməli gələcək 3-ə. Yazışı deyiş arasında fərq yoxdur. Dovşan sözündəki dəyişiklik olmadığı üçün gələcək belə. 1 AC, 2 B'yə, 3 D kimi özünü göstərəcək.
195-ci testimizdə vakansiya və valihedici sözlərini müqayisə eləyir. Vurğu son necə düşür? Vakansiya sözündə vakansiya olmur. Vakansiya, iya olan hissələr ümumiyyətlə vurğuda bir hecə əvvəl atılır, vurğu gəlib bura düşəcək. Valihedici sözü mürəkkəb sözdür və mürəkkəb sözlərdə əksərən sonra düşür, eyni cürdə valihedici sözündə. Vurğu son necə düşür? Gəlir deməli bura. Hərf və səs tərkibi eynidir. Hər ikisinin hərf və səs tərkibi eynidir. B gəlir bura. Tərkibdə uzanan sait vardır. Vakansiya sözündə heç bir uzanma olmadığını görürük. İyada uzanma yoxdur. Vurğu onsuz da 2-dədir. Vakansiyada deyil. Amma valihedici sözündə valihedici adı uzanma vardır. Burada, bu da bu gəlir bura. Hangi qanun pozulub? Hər iki sözdə pozulub. D gəlir ortaya. 2 kar samit işlənmişdir. Bu da yəqin ki, onsuz da belə deyək də 1-ə əlavə olunacaq böyük ehtimal. 2 kar samit, vakansiya sözündə k kar samitdir, bir də s kar samitdir. V cincitli, n cincitli, y cincitlidir. Həqiqətən də 2 dənədir. Valihedici sözündə h kardır, qalan hamısı cinciltilidir. Ona görə də 1-ə y gələcək. Deməli 1y, 2b'də 3ac olacaq. Qidalanmaq sözündə n-mıya çevrilir. Burada n-mıya çevrilir. Qıda xıya çevrilir. Qətiyyətlə sözündə y-nın biri düşür. Lalə də nən kimi tələffüz olunur. Yəni 2 dənə n gəlir burada. Yazılış və deyiş arasında bir dənə burada belə qeyd eləyək. Yazılış və deyiş arasında 2 fərqli məqam var. Təbii ki, bu 1-ə gedəcək. 1-ə a gəlir burada. Yazılış və deyiş arasında 3 fərqli məqam var. Bu da 2-yə gedəcək. 4 cingiltili samit vardır. 4 cingiltili samit. Bizim birinci sözdə qıdır, d-dır, l-dır, m-dır, m-dır. Çox oldu burada artıq. Qətiyyət sözündə qıdır, y-dır. Bir də ki, 2 dənə n-dır. Bəli, bu artıq bura gəlir. Yəni, qətiyyətlə sözünə aid olur. Tərkibində kar samit yoxdur. Qətiyyətlə sözündə var, qidalanmaq sözündə də var. Deməli, D heç birinə aid deyil. Ahəng qanunu tabe deyil. Nə tabe deyil deyir. Bir dənə burada digər tərkibində kar samit yoxdur deyir. Qidalanmaq sözünə bir dənə də bax, qidalanmaq. Burada kar samit var. Qətiyyətlə sözündə də t vardı da. Burada ahəng qanuna tabe deyil deyir. Ahəng qanuna qətiyyətlə sözü tabe edilir. Üstdən burada qidalanmaq sözündə i vardı. Bir anlıq kafamı qarışdırdı. Qətiyyətlə sözü tabedir, qidalanmaq sözü tabe deyil. Birə də y gedir. A, y, 2, b, c kimi özünü göstərəcək. 197-ci testimizdə Euler-Venn diaqramına əsasən verilən sözlər əsasında düzgün fikirlər müəyyəndir. Yarım müdafiə sözündə sonunda i-ə görür, yəni bura y daxil olmalıdır. Alimanə sözündə fərqi yoxdur. Bir dənə bunu deyim ki, anələrdə uzanma orada hər zaman burada bir uzanma vardı. Alimanədə də bir dənə uzanma burada vardı. 2 hecada sait uzanması vardı. Təbii ki, gördüyümüz kimi alimanəyə aiddir. Bu gəl burada qıraqda yazaq. 1, 2, 3 qeyd edirik. Deməli, 2 hecada uzanma vardır. 2-yə aid oldu. Deməli, A gedir 2-yə burada. Yazılış və deyiş arasında bir fərqli məqam vardır. Müdafiə sözünə aiddir. Yəni, təbii ki, 1-ə aid oldu burada. Tərkibində yalnız cingiltili samitlər iştirak edir. L, m-nı cingiltili samitlərdir. Yarım müdafiə sözündə məsələn f var. Deməli, tərkibində yalnız cingiltili samitlər iştirak edir. Sadəcə alimanə sözünə aiddir. Bu da 2-də verilib. 2ac. Ahəng qanunu pozulmuşdur. Hər iki sözümüzdə pozulub deyə ortaq xüsusiyyətdir. D bura gəlir. Açıq saitlərin sayı qapalı saitlərin sayına bərabərdir. Açıq saitlərin sayı qapalı saitlərin sayına. Gəlin baxaq elə. Yarım müdafiə sözündə i-dir, ü-dü, i-dir. Qapalılardır, A-dır, növbəti A-dır, bir də ə-dir. Bunlar da açıqlardır, bunlar bərabərdir. Alimanə sözündə isə bərabər deyil. Deməli, bərabər harada oldu? Yarım müdafiə sözündə. Deməli, 1B-Y, 2AC, 3D kimi düzgün bir cavabımız yaranacaq bizim. 198-ci testimizə baxırıq. Günlərlə söz gəlib. Burada günlərlə sözünə baxdıqda bunun tələffüzü olacaq. Günlərlə deyilən bir tələffüz yaranacaq. Burada n-nın biri yedim. Günlərlə. Gərginlik sözündə isə gərginlik deyilən bir tələffüz yaranır. Deməli, günlərlə sözündə biz gördük ki, l niyə çevrildi? 2 dənə n əlavə gəldi. Gərginlik sözündə isə l niyə çevrildi və 2 i ilə əvəz olundu. Hərflərlə səslərin sayı bərabərdir. Bərabər olan gərginlik sözündədir. Burada da 1, 2, 3 yazaq ki, qoy rahat bilinsin. Hərflərlə səslərin sayı bərabərdir. Bərabər olması dedik ki, gərginlik sözünə aiddir. Sadəcə səs dəyişimi vardı. Deməli, 2-də olur A. Yazış və tələffüz arasında 3 fərqli məqam vardır. 3 fərqli məqam olur günlərlə sözündə. Çünki l-niyə bir dənə də 2 dənə n gəlmişdi. 3 fərqli məqam var. 1-ə getdi 1.
B. Tərkibində qarşılığı olmayan qoşu samit vardır. Qarşılığı olmayan qoşu samit gərginlik sözündə də 2 dənə n vardı. Günlərlə sözündə də 2 dənə n vardı. Deməli ortaq funksiyadır. Ortaq gedir 3-ə. Zingiltili samitlərin sayı 5-dir. Günlərlə sözündə c, n, r, n, 6 dənə oldu deyil ki burada. 4 dənə n var ən azından. C, r, 6 dənə. Gərginlik sözündə c, r, c, n. Hə, ilk hücekardır. 5 dənə olan deməli burada oldu. Gərginlik sözü. Deməli o da gedir 2-yə. D getdi 2-yə. 5 zingiltili samitin kar qarşılığı yoxdur. Bu olacaq bəli. Günlərlə sözündə 4 dənə n-nin, bir dənə də r-nin qarşılığı yox idi. Ona görə də burada olacaq 5 zingiltili qarşılığı yoxdur. Bu gedir 1-ə. Olur cavabımız 1B-yə, 2A-D, 3-də C olacaq. 199-cu testimizdə uyğunluq eləməliyik. Birinci tələffüzlərimizə baxaq. Görürük ki, çiskin sözünün tələffüzü olacaq çiskin. Fasad sözü olacaq fasad. Radio sözü olacaq. Bir dənə buraya gələcək. Radio. Həmkarlıq sözü həmkarlıq olacaq. İttifaq sözündə t-dıya çevriləcək, qıdıqya çevriləcək. Baxırıq, sözdəki samitlərin hamısı kardır. Hamısı kardır dedikdə, baxırıq, burada fasad sözü məsələsinə uyğun gəlir. Çünki f da kardır, s da kardır, t da kardır. 1-ə gəldi D. Sonra, sözdəki saitlərlə samitlərin sayı bərabərdir. Saitlərlə samitlərin sayı bərabərdir deyir. Misal üçün, burada uyğun gəlir radio sözü. 2-yə getdi B. Çünki dediyimiz kimi radio sözündə də y-da gəldi axı. R-dı, y zingiltilidir. A, I, O kardır. Sözdəki kar samitlərlə zingiltili samitlərin sayı bərabərdir. Karla zingiltili deyil. Biz ən azından D ilə B-ni çıxardaq burada. İttifaq sözünə baxırıq. Burada zingiltili olur D. Qalan da zingiltili yoxdur. T kardır, F kardır, X kardır. Məsələn, C ola bilməz. Həmkarlıq sözündə H kardır. Zingiltili M-dır, R-dır. Bu da növbəti də R-dır. Deməli, 3 dənə zingiltili vardı, 3 dənə zingiltili vardı. H kardır, Q kardır, bir də X kardır. Y-ni buraya əlavə eləyə bilərik. Bir dənə çiskin sözünə də baxaq. Çiskin deyə tələffüz olundu. Ç kardır, S kardır. C-nanı da zingiltilidir. Deməli, A da bura əlavə olunur. A-nan Y olur da, burada belə deyək. 1D, 2B, 3A, Y. 200-cü testimizə baxırıq. Uyğunluğu müəyyən. Qonorar sözü tələffüz olaraq olacaq qanarar. Onlar aya çevrildi. Orfoqram sözü olacaq arfoqram. Burada onlar aya çevrilir. Burada da onlar aya çevrilirlər. Deyir, zingiltili qarşılığı olan bir samit işləmişdir. Zingiltili qarşılığı olan. Qonorar sözündə ümumiyyətlə q zingiltili, n zingiltili, r zingiltili, r zingiltili, hamısı zingiltilidir. Arfoqram sözündə isə q, r, m zingiltilidir. Bir dənə f kardır. Bu, yəni deyir ki, zingiltili qarşılığı olan bir samit işləmişdir. Həqiqətən də f-nın qarşılığı v-dır da. Bir dənə də odur. A gəlir bura. Dodaqlanan saitlərin sayı dodaqlanmayan saitlərin sayından çoxdur. Ümumiyyətlə, dodaqlanan sait bu sözlərdə qalmadı. Ona görə 200-də B heç birinə aid olmayacaq. B-ni çıxardıraq. Dodaqlanmayan saitlə başlayır. Dodaqlanmayan saitlə. Düz deyir, çünki o bu arfoqram oldu axı. C də bura gəlir. Yalnız bir samitin qarşılığı vardır. Burada qonorar sözündə q-nın qarşılığı var. N-nin, r-nın qarşılığı yoxdur. Arfoqram sözündə f-nın qarşılığı var, bir də q-nın qarşılığı var. Yalnız bir samitin qarşılığı var. Bu qonorar sözünə aid eləyə bilərik. Deməli, D gəlir bura. Saitlərindən biri tələffüzdə dəyişir. Saitlərdən biri yox, hər ikisində ikisi dəyişir. Buna görə heç birinə aid olmur. 1D, 2AC deyə cavabımız